Ay 95 markalı benzinin kıymetinin yükselmesi, Azerbaycan avtomobil bazarında müəyyən segment avtomobillere tələbi artıracak, müəyyən segmentte olan avtomobiller ise tələbi azaldıracak. Mesela, avtomatik olarak ay 95 benziniyle çalışan avtomobillere tələb azalacak. Ölkəmizə daha çok dizel mühərrikli avtomobiller getirilecek. Ve bu avtomobiller hal-hazırda bilirsiniz ki, Avropa İttifaqı ülkelerinde dizel mühərrikli avtomobiller yasak olunub istismarı ve bu köhnə dizel mühərrikli avtomobiller təxminən 300 bin civarında avtomobil Avropa ülkelerinde indi axınını gözləyir. Ve belə proqnozlaşdırmaq olar ki, ay 95 markalı benzinin bahalaşması ile tabii ki vatandaşlar daha qənaətçi avtomobillere üstünlük verecek. Daha qənaətcil avtomobiller ya ekoloji təmiz avtomobil dediğimiz hibrit ve elektromobillerdir veyahut da ki qənaətcil olan deməli, dizel mühərrikli avtomobiller. Yani dizel yanacağı ile çalışan avtomobillerdir. Belə bir proqnozlaşdırmaq olar ki, Avropada ömrünü başa vurmuş, artık istismardan kənarlaşdırılmış bu dizel mühərrikli avtomobiller bizim ölkəmizə axın. İkinci tərəfdən ekoloji təmiz avtomobillərə də deməli tələb artacaq. Biz ekoloji təmiz avtomobil dedikdə bugün Azərbaycan reallığında hibrit və elektriklə çalışan avtomobilləri nəzərdə tuturuq. Daha sonra bunlara baxmayaraq Azərbaycanın avtomobil bazarında qiymətlər, avtomobil qiymətləri kəskin yüksəlməyəcək və yaxud da ki, hansısa segmentdə qiymətlər kəskin enməyəcək. Qiymətlər ən azı faizə qədər stabil olaraq qalacaq. Yəni artıq payızdan etibarən biz qiymətlərdə hər hansı bir dəyişiklik olacaqsa bunu hiss eləməyə başlayacağıq. Belə başa düşürəm sizin gözləntilərinizdən. Və eyni zamanda siz ekoloji təmiz avtomobilləri qeyd edəcəksiniz, hibrid avtomobillər. Bilirik ki, bu avtomobillərin qiyməti digərləri ilə müqayisədə daha baha olur. Bəs onların qiymətində hər hansı bir dəyişiklik gözlənilə bilərmi bundan sonraki dövrdə? Haqlısınız. Hibrid avtomobiller və yaxud da ki, elektriklə çalışan avtomobiller digər ənənəvi daxili yanma mühərriki ilə çalışan maşınlardan bir qədər bahadır. Lakin bunu da balanslaşdırmaq üçün bilirsiniz ki, hökumət bu ilin yanvar ayının 1-dən belə avtomobillerin ixalı zamanı əlavə dəyər vergisini azad etdi. Nisbətən qiymətlər ucuzlaşdı. Hal-hazırda Azərbaycana gətirilən və satılan yeni hibrid və elektromobillerin qiymətində enmə müşahidə edilir, var. Lakin bu kifayət etmir. Çünki Azərbaycanda yeni avtomobillərin qiyməti olduqca yüksəkdir. Bu yüksəklik öz-özünə yaranmıyor. Azərbaycanda avtomobillərin qiymətinin yüksəlməsi, yeni avtomobillərin qiymətinin yüksəlməsi 2015-2016-cı illərin manatın devalvasiyasından sonra baş verdi. 19 min manata satılan avtomobil, 2015-ci ildə satılan avtomobil bugün 35 min manata satılır. Yəni, xarici valyuta ekvivalentində, dollar, avro nisbətində manata göre manatla satılan avtomobillerin kıymeti yükseldi ve tabii ki böyle olan halde vatandaş 19 bin manata artık təzə avtomobil değil, köhnü avtomobil almağa başladı. Ve yeniden bizim vatandaşlarımızın yeni avtomobil alması için müxtəlif stimullaştırıcı adımlar atılır. Ve düşünürüm ki bu azlık daha da atılmalıdır. Xüsusən de ayı 95 markalı benzinin yükselmesi artık onlar haber verir ki, gelecekte bu benzinin kıymeti dünya pazarlarında bir kadar da yükselebilir. Eğer dünya pazarında bu yanacak növünün kıymeti yükselecekse, tabii ki Azerbaycan'da da yükselecek. Demek ki tercihli olarak biz de ölkəmizin nəqliyyat vasitələri de, həmçinin konfortlu, yeni, təhlükəsiz nəqliyyat vasitələri təmin etmək üçün tercihli müəyyən addımlar atmalıyız. Məsələn, hansı addımlar atılabilir? İlk növbədə mühərrik həcmi kiçik olan, təxminən 1500 kub santimetr civarında olan avtomobillerin ithal rüsumlarından azad edilməlidir ki, vətəndaşlar en azından heç olmasa ucuz segment olarak yeni, konfortlu, təhlükəsiz avtomobili alabilsinler. Daha sonra ekoloji təmiz avtomobiller için stimullaşdırıcı addımlar atılır, ama bu azlıq kifayet etmir. Bir qədər də bir rüsumlar azaldılmalıdır. Hibrit ve elektromobillerin deməli, rüsumları simvolikləşdirilməlidir. O kadar sadə olmalıdır ki, bu avtomobilin qiymətinə maksimum təsir etsin ve qiymətlər ucuzlaşsın. Daha sonra bu növ avtomobillerin alınmasını vətəndaşlarımız tərəfindən təmin etmək için
Təcili qaydada avtokredit şərtləri sadələşdirilməlidir. Bəli, bu gün deməli Banklar Assosiasiyası tərəfindən belə bir addımlar atılır ki, yeni ekoloji təmiz avtomobillərin kredi şərtləri sadələşdirilsin. Hələ ki söhbətlər, müzakirələr davam edir, amma hələ bu qərarlar qəbul edilməyib. Yəni bu qərarlar qəbul edilməlidir ki, bizim ölkəmizin avtomobil parkı yenilənsin, köhnəlməsin. Biz yenilənməyə can atdıqca əks deməli hadisələr baş verir və artıq ayı 95 deməli markalı benzinin qiymətinin yüksəlməsi bizə imkan vermir ki, biz avtomobil parkımızı yeniləyək. Çünki insanlar daha ucuz nəqliyyat vasitəsinə, qənaətçi nəqliyyat vasitəsinə üstünlük verəcəklər. Onlar isə Avropada deməli öz ikinci həyatını gözləyən dizel mühərrikli köhnə avtomobillərdir. Yəni onların qarşısını ən azından almaq üçün təcili olaraq bu addımlar atılmalıdır.